Çox bağışlayan, çox mehriban Allahın adıyla salamlayıram hamınızı. Xoş gəlmisiniz, xoş gördük. Yaxından, uzaqdan gəlmisiniz. Uzaqdan qonaqlarımız var Gəncə şəhərindən. Xoş gəlmisiniz hamınız. Çoxdandır görüşmürük, xoş oldu. Bugün üstəlik də deyirlər ki, Beynəlxalq Analar Günüdür. Burada da analarımız da iştirak edirlər, hamısını təbrik edirik. Həqiqətən böyük bir məsuliyyətdir, valideyn olmaq, xüsusən də ana olmaq. Elə bugünkü təlimi də, mühasirəni də həsr edək, yəni ithaf edək. Dünyasını dəyişmiş analar, gözəl analar ki, dünyalarını dəyişiblər onların ruhuna. Görmüsünüz artıq, tanışsınız mövzumuzun adı ilə uğursuzluğun sirri. Hər şey niyə belə oldu? Bu qəşəng bir sualdır. Hər şey niyə belə oldu? Və uğursuzluğun sirri. İstəyərdim bir sizdən soruşum. Biz uğursuzluqdan danışmaq üçün əvvəl bilməliyik ki, uğur nədir? Uğur nədir ki, uğursuzluq ona çatmayan, onu əldə eləməyən uğursuz hesab olunsun? Düşünürəm ki, bu çox vacib sualdır. O gün iştirakçılardan biri də, köhnə təlimdə iştirak edənlərdən biri qəşəng yazmışdı ki, bu sual məni həqiqətən oyandırdı da, hər şey niyə belə oldu? Məsələn, bir yerə gəlib çatmışıq, bir yaşa gəlib çatmışıq və insan bu sualı verməlidir, çox obyektiv olaraq, çox sakit olaraq. Niyə belə oldu? Yəni, qınayaraq, əzab çəkmək, peşmançılıq, böyük həsrət hissi, belə yox. İnsan öz keçmişinə baxmalıdır. Ki, hər şey niyə belə oldu? Biz keçmişə nə üçün baxırıq? Ona görə ki, maraqlıdır ora baxmaq, ona görə ki, əzablıdır ora baxmaq. Yox, çox yetkin insan baxışı kimi. Keçmişə ona görə baxırıq ki, görək nələr səhv gedib, nələr səhv olub və yaxud nələri fərqli edə bilərdik ki, bugün başqa bir yerdə olardıq. Baxın, söhbət bundan gedir. Bütün məsələləri araşdıran elm sahəsi olduğu kimi, nə yaxşı ki, uğur mövzusunu da araşdıran bir elm mövcuddur. Akmiologiya elmi deyirlər buna. Akmi zirvə deməkdir. Logiyada birisi də tanıma, zirvəşünaslıq. Bizim dildə tərcüməsi zirvəşünaslıqdır. Akmiologiya elmi təqribən 20-ci əsrdə yaranmış bir elmdir. SSR Rus mütəxəssisləri, psixoloqları Boris Ananyev və s. mütəxəssislər tərəfindən çox sevdiyim bir sahədir. Gerçi indi bilmirəm bu sahə nə qədər inkişaf edib, hansı səviyyədədir, amma çox maraqlı bir elmdir. Akmiologiya, zirvəşünaslıq. Akmiologiya elmi deyir ki, hər bir insanın bir akmesi var. Hər bir insanın zirvəsi var. Çatacağı ən zirvə yer. Və uğurlu insan odur ki, ya ora çatmış olsun, ya ora yürüyəcək yolda olsun, ya o yolda olsun. Məsələn, bir insan düşünək, gənc bir insandır, 20-30 yaşındadır. Biz gözləntimiz bu ola bilməz ki, o akmesinə çatmış olsun. Amma onun uğuru odur ki, o yolda yürüyür. Öz ən zirvəsinə çatacağı yolda yürüyür. Yəni, akmiologiya elmi bunu öyrənir. Sən bu imkanlarla, bu şəraitlə, bu mühitlə, bu genetika ilə, hər şey daxildir də bura. Hər şey daxildir. Sənin ən ali versiyan, ən zirvən kim ola bilərdi, nə ola bilərdi, necə ola bilərdi və sən nəsən? Akmiologiya budur. Çox maraqlı bir elmdir. İnsanı da akmioloqlar, mütəxəssislər var, akmioloqlar, müraciət edirsiniz. O sizi müayinə edir, araşdırır, öyrənirdir ki, sənin zirvən filandır, budur, sən burada ola bilərdin. İstər peşəkar fəaliyyət baxımından, ixtisas baxımından da, iş güc baxımından, istər bir insan kimi. Və insan ya ora çatır, öz akmesinə çatır, ya da o yolda olur. Yəni, akmiologiya bunu öyrənir. Uğur da mənə görə, şəxsən mənim öz düşüncəm də bundan ibarətdir. Yaxında ailə ilə əyləşmişdik, orada uşaqlar soruşdular, elə uğur haqqında söhbət edirdik.
Dedilər, sən özünü uğurlu insan hesab edirsən. Mən dedim ki, yox, bu kontekstdə hesab etməm. Çünki mən düşünürəm ki, mənim indi mövcud olduğum yer mənim akimim deyil. Yaxşıdır bəlkə, amma mənim akimim daha yuxarıda bir yerdir ki, mən ora çatmalıyam. Məsələ bundan ibarətdir. Bayaqlar dostlar qəşəng sözlər dedilər. Dedilər ki, hər kəsin öz uğuru var da, yəni hər kəsin özünə məxsusdur filan. Tam akimologiyada tam bunu deyir. Tolstoyun da əsəri var, Anna Karenina əsəri var, məşhur əsərdir. Və o əsərin elə ilk cümləsindən o əsər, roman adam sehrləyir. Cümlə belə başlayır, deyir ki, bütün xoşbəxt ailələr bir-birinə bənzəyir. Amma bədbəxtlərin hərəsi bir cür bədbəxtdir. Təqribən belə bir cümlə ilə başlayır. Həqiqətən də uğurla bağlı çox kitablar yazılıb, çox söhbətlər olunub. Mən həmişə təkid edirəm ki, uğursuzluqla bağlı da danışmaq lazımdır. Ümumiyyətlə, uğursuz insanların da hekayətləri yazılmalıdır. Necə ki, deyirdi də, deyəsən Sədidəndir də, deyir ki, ədəbi kimdən öyrəndin? Deyir, ədəbsizdən, baxdım ədəbsizdən öyrəndim. Yəni, həqiqətən də təkcə onlara baxıb öyrənmək yox, bəzən onların hekayətini özlərindən dinləmək lazımdır. Yəni, uğursuz insanlarla söhbətin özü də maraqlı ola bilər bu kontekstdə də. Yəni ki, niyə, nə oldu, nə baş verdi? Məsələn, bu sual var, bu sualı həyatınızda özünü uğursuz hesab edən insanlar var da, etiraf edirlər bunu. Bu etirafın özü də maraqlı bir mədəniyyət. Bəzilər qəbul eləmir, amma bəzilər də hekayədə doğrudan da, heyf də, belə olmadı, belə oldu. Yaxşı, bütün bunlar niyə belə oldu? Hər şey niyə belə oldu? Onların verəcəyi cavab, əgər düşünüblərsə bu haqda, danışa bilirlərsə, çox maraqlı bir məzmun, kontent ola bilər. Ümumiyyətlə, bir şey isə deyim, təlimlərimdə danışmışam bu haqda. Uğursuzluq, dostlar, böyük bir xəzinədir. Təəssüf ki, şərq insanı, deyək ki, Azərbaycanlı dostlarımız, Azərbaycan insanı uğursuzluğuna bir məyusluq kimi baxır. Yəni, ümumiyyətlə, uğursuz olduğu mövzular haqqında düşünmək belə istəmir. Çünki onu incidir, ağrıdır, atdı kənara. Halbuki, inkişaf etmiş insanlar, mütərəqqi insanlar uğursuzluqlarını böyük bir xəzinə kimi tədqiq edirlər. Uğursuzluğun tədqiqatı, tədqiqi, uğursuzluğu tədqiq edirsən ki, nə oldu, nə baş verdi, niyə belə oldu, hansı şey belə oldu. Özdə kağızla, qələmlə ciddiyyətini göstərərək oturub 5 dəqiqə düşündüm. Bir lirik musiqinin sədaları altında söhbət bundan getmir. Ciddi tədqiqat. Ona görə qəsdən tədqiqat sözünü işlədirəm. Tədqiqat beyində baş vermir. Tədqiqat dəftərlə, qələmlə, kitabla baş verir. Oturursan yazsan ki, nə oldu, nə baş verdi, niyə belə oldu? Hansı nəticələr, hansı səbəblər məni bura gətirib çıxartdı? Süleymandan xahiş elədi ki, poster hazırlasın. Hər şey niyə belə oldu və uğursuzluğun sirri. Posterə baxanda elə qəşəng görsən, dedim ki, gözəl bir kitab ola bilər bu. Doğrudan da. Çünki çox geniş mövzudur. Siz düşünün bir kitab adı, bu sizi cəlb eləyər. Hər şey niyə belə oldu? Uğursuzluğun sirri. Kitab adı. Çox maraqlıdır. Həm də yazılmayıb. Yəni, ancaq uğur hekayələri, uğurla bağlı falan. Biz bu bədbəxt uğursuzları da bir araşdırmaq lazımdır, söhbət eləmək lazımdır. Nədir, necə oldu, nə baş verdi? Dediyim kimi tədqiqat mövzusudur. Yəni ciddi bu haqda, əgər içinizdə belə şeylərə meyilli olan insanlar var, yazı əhli varsa, çox maraqlı bir mövzusudur. Hər bir insanı məhv edən, bunu mən iddia edirəm ki, hər insanı məhv edən, uğursuz edən, bədbəxt edən bir əsas səbəb var. Bir əsas səbəb var. Qalanlar törəmədi. Bu sistemlərə də aiddir. Məsələn də çoxdan bir yazı yazmışdım ki, niyə görə sosializm, kommunizm sistemi dağıldı? Bir səbəbdən dolayı, bir əsas səbəbdən dolayı. Digər səbəblər də var təbii, onlar törəmədilər. Əsas bir səbəb var. Hər insanı, bunu hər gün seanslarımda görürəm, insanlarla ünsiyyətdə görürəm ki, bu insanı yıxan, məhv edən, uğursuz edən, bədbəxt edən və s. və s. və s. bir əsas səbəb var. Onu həll etsə, vəssalam. Və yaxud onun həlli prosesində olsa, vəssalam. Ailədə buna baxın, ailədə bunu görəcəksiniz. Məsələn, bizdə 5 nəfərdən ibarət bir ailədir. Hər kəs bilir ki, onun əsas imtahanı nədir? Ən əsas narahatlığı nədir və nəyin üstündə bəlkə də bir ömür çalışmalıdır. Çox qəribədir. Bəzi xasiyyətlər, cəhətlər var ki, sən bir ömür sən ondan döyüşməlisən. Sənin ən ağır yerin, çətinliyin, sıxıntın odur. Bir əsas səbəb. Ona görə
əsas səbəbi tapmaq lazımdır. Çox şeylər danışmaq olar. Mən bu mövzunu belə adətimdir də, sadəcə prosesi bilməyiniz üçün deyirəm ki, çox zəhmət çəkirəm, həqiqətən araşdırıram, çox eşqlə eləyirəm də bunu. Siz təsəvvür eləyin, məsələn, bir həftə boyu müxtəlif yerlərdə bu mövzunu qoyuram, hara gedirəm, axırda bir fürsət yaradıb bu sualı qoyuram. Sizcə niyə belədir? Maraqlı oradan söhbətlər, fikirlər, zarafata bəzən də deyirlər ki, bizim şotumuza şey deyirsən də, filan falan. Bu, ona görə ki, fərqli fikirləri eşitmək, düşünmək, dəfələrlə səhər yürüyüşlərimdə bu haqda düşünürəm, qeydlərimi götürəm və s. Ona görə də bu çox bir əhəmiyyətli mövzudur ki, insan özündə düşünsün, görsün ki, məni məhvə sürükləyən, uğursuz edən əsas səbəb nədir? O əsas səbəbi tapsın. Digərləri törəmədir. Digərləri törəmədir. Belədir də bilirsiniz. Narahatlıqlar belə olur. Bir əsas olur, digərləri törəmə olur. Yəni, bir insan görürsən ki, tamamilə resursları var, imkanları var, çox yaxşı ola bilərdi və s. və s. Amma sırf bir şeyə görə, bir əsas narahatlığına görə, bir çatışmayan cəhətinə görə o uğurlu ola bilməyib. İstədiyi kimi ola bilməyib, akmesinə çata bilməyib də, deyək, zirvəsinə çata bilməyib. Bir əsas səbəb olub və o səbəbi tapmaq lazımdır. Törəmə narahatlıqlarla biz işləyəndə heç nəyə nail ola bilmirik. Bilirsiniz, əsas və törəmə. Törəmə narahatlıqla işləyəndə o törəmə narahatlıq əsas yerində də bir müddətdən sonra yenə qayıdır. Bu səhiyyədə də belədir, hər şeydə belədir. Hər şey niyə belə oldu? Niyə biz uğursuz olduq? Əgər uğursuz olduqsa. Mənə görə birinci səbəb budur ki, əsas səbəblərdən biri budur ki, elə bildik, heç nəyimiz yoxdur. Halbuki hər şeyimiz var idi. Bu cümlə ilə başlayıram, bu bəndi danışmağa. Elə bildik ki, heç nəyimiz yoxdur. Halbuki hər şeyimiz var idi. Psixologiyada qəşəng bir bəhs var dostlar, qıtlıq şuuru deyirlər. Qıtlıq şuuru, qıtlıq zehniyyəti, mindset də deyil ingilis dilində. Qıtlıq şuuru nədir? Qıtlıq şuuru olan insanlarla söhbət edəndə biləcəksiniz ki, bunun şuuru qıtdır. O elə deyəcək ki, imkan yox idi. O deyəcək ki, əşi biz bacarmarıq, o deyəcək ki, əşi biz kasıbıq. Yəni, ancaq mənfilərə, olmayanlara köklənmək. Sən o həyatına baxsan, görərsən ki, bir dənə razı qaldığı şey yoxdur. Yəni, deyinməkli mənasında yox, deyinən adam da deyil, tutalım. Deyinən adam deyil, amma danışdırsan ki, bala, nə oldu deyəcək, biz belə, bizim nəyimiz var, bizim nə imkanımız var, biz neyə belə, bu bizə kifayətdir və s. Qıtlıq şuuru buna deyirlər. Adam öz imkanlarının, resurslarının fərqində deyil. O qədər köklənib olmayanlara, olanların fərqində deyil. Bizim əslində hər şeyimiz var imiş. Analar günüdə bu günləri qoy, anamı yad eləyək burada. Təsəvvür edin, yoldan gəlirdim, gəlirəm, siz təsəvvür edin, zəng eləyirəm. İndi yoldan gəlirsən, işdən gəlirsən, hər yerdən gəlirsən, yorğunçuluqdur da, zəng gəlirsən ki, mama, yeməyə nə var? Qəşəng deyir ki, valla, hər şey. Gəl, hər şey var. Və gəlirsən evə görürsən ki, soğandır, çörəkdir. Bu nədir? Bolluq şuuru budur. O soğan çörəyi sənə elə təqdim edir ki, hər şeyimiz var. Sən də ürəklə gəlirsən ki, hər şeyimiz var da. Bolluq şuuru budur. Bunun qıtlıq şuurunun əksi bolluq şuurudur. Qədimdə insanlar bolluq şuurundaydılar. Onlar ona görə dəyərli, ona görə onlarla oturmaq xoş idi, onlarla danışmaq xoş idi. Mən bir babaya yaxında deyirdim, bir baba öz vaxtında işləməyib, kömək eləməyib, qazanmayıb və s. və s. İndi gəlib qoca yaşına çatıb, öz qohumlarına, öz nəvələrinə, əzizlərinə deyir ki, kaş mənim indiki ağlım olaydı, mən belənəm, qazanardım, sizə dəstək olardım və s. Mən deyirəm ki, mənə elə gəlir ki, bu yaşda ağsaqqalların, ağbirçəklərin belə bir dərd çəkməsi lazım deyil ki, mən qazana bilmirəm. Sən heç qazansan da səndən heç kim etsin istəmir. Yaxşı, sənin misiyan nədir? Ağsaqqalın missiyası nədir? Deyirəm ki, gənclər, biz, hamımız mənfiyə köklənməyə aludəyik də, biz deyingənik, deyinərik, yoxdur, çatmır. Ağsaqqalın missiyası budur ki, bu tərəfə çəksin bizi. Amma ağsaqqal bizdən betər qoşulub ancaq pisləri, ancaq mənfiləri falan. Deyirəm ki, sənin missiyan, ağsaqqalın missiyası bu olmalıdır ki, biz deyinəndə deməli, əşi yox, nə olub, çox şükür Allaha filan şey filandır, müsbətə çəkmək. Müsbətə çəkmək, sən dünya görmüş adamsan, bu deyingənlikdən çıxmaq, kökləmək insanı olanlara, nemətlərə.
Söhbət insanı qıtlıq şuurundan çıxartmaq. Qıtlıq şuurundan çıxartmaq bu qəşəng bir şeydir. Ətrafınızdakı insanlara bir-birinizi deyərək bir-birinə haqqa dəvət edərlər. Bu haqqı açmaq lazımdır. Haqq nədir? Əsr surəsindədir ki, onlar bir-birini haqqa dəvət edir. Haqq nədir? Bir komponent mənə elə gəlir ki, bu insanları olanlara, nemətlərə, varlıqlara, zənginliklərə kökləmək. Bayaq qardaşımız nə qəşəng qeyd elədi? Kökləmək idi. Mən varam da. Bu ən böyük nemət, varlıq neməti. Mən var olmuşam. Mən yaranmışam, mən seçilmişəm, mən gəlmişəm. İnsanı qıtlıq şuurundan çıxartmaq. Niyə belə oldu? Niyə hər şey belə oldu? Çünki elə bildik ki, heç nəyimiz yoxdur. Bu maraqlı bəhanədir də, həqiqətən də. Nə qəşəngdir? Yoxdur, imkan yox idi, falan yoxdur. Nə imkan yox idi? Niyə yox idi imkan? Ona görə bəzən Allah elə örnəklər qoyur qarşımıza ki, bizdən də aşağı imkanlarla çox böyük-böyük yerlərə gedib çatırlar. Bəs necə oldu bu? Bəhanələrə yox demək lazımdır. Stephen Covey, Azərbaycan dilində kitabları tərcümə olunub. O iki insan tipindən danışır da, bilirsiniz. Reaktiv insan, proaktiv insan. Reaktiv insan bəhanələrə köklənən insandır, Stephen Covey deyir ki. Proaktiv insan fürsətlərə, imkanlara, gözəl. Mən gör, nə imkanlarım var, qardaş? Mənim gör, nə imkanlarım var? Mən nəfəs ala bilirəm, mən görürəm, mən eşidirəm, mən yeriyirəm, mən gəzirəm. Yox, əzab qalsın başqa günə. Pislərə köklənmək qalsın başqa günə. Mən gözəlliklərə köklənməliyəm. Buna təkid edirik ki, proaktiv insan olmaq. Müxtəlif nümunələr gətirir kitabında. O insanlar ki, resurslar baxımından, imkanlar baxımından digərlərindən daha aşağı səviyyədə olub. Amma fürsətlərinə, əlindəki mövcud 2-3 dənə fürsətə köklənib deyə, 2-3 dənə fürsəti imkan olub, onlara köklənib deyə müvəffəq olub. Niyə belə oldu hər şey? Özümüzü yiyəsiz hesab elədik. Özümüzü sahibsiz hesab elədik. Bu söhbətin davamıdır. İlk birinci bəndin davamıdır. Özümüzü sahibsiz, yiyəsiz hesab elədik. Düşündük ki, insan təkdir bu dünyada, heç kim görmür, heç kim filan. Özümüzü sahibsiz, halbuki belə deyil idi. Halbuki sahibimiz var idi, hər şey nəzarətdədir. İnsan özünü yiyəsiz hesab eləyəndə, arxasız hesab eləyəndə, nəzarətsiz hesab eləyəndə inanın ki, məhv olur. Mən bir dəfə demişəm bunu. Uşaqlar maraqlıdır, biz Rusiyada yaşayanda. Nə vaxt ki, uşaqları həyətdə valideynsiz qoyurdu, uşaqdılar da oynasını balaca olan vaxtlarında. Məsəl üçün, iş var, harasa getməlisən evə. Qoyurdum ki, məsələn, 2 saatdan sonra gəlib götürəcəm, oynasınlar da məhlədədir. Nə vaxt ki, onları yiyəsiz qoyurduq, valideynsiz qoyurduq, onlar xəstələnirdilər. Yəni, biz xüsusi bir şey eləmirdi. Valideyn onun yanında olanda xüsusi bir şey eləmir. Durub orada, uşaq da oynayır da, sadəcə yanındadır da. Bu yanında olmağın özü bir maraqlı bir şeydir. Bir dəfə də yazmışdım, axır o qədər yorulmuşdum bu prosesdən ki, bir dəfə yazmışdım ki, deyəsən, soyuqlar da arxasızlara ancaq yiyəsizlərə xox gəlir də, belə deyək də. Niyə belə baş verir axı? Uşaq oradadır. Quran-Kərimdə bir dənə qəşəng ayə var, dostlar. Bunlar maraqlı metaforalardılar da. Bibliyada keçir, Quran-Kərimdə keçir. Həzrəti Nuhun gəmi düzəltməsi. Həzrəti Nuh birdən-birə Allahdan vəhiy gəlir ki, gözümüzün qabağında ifadə belədir, o ifadəyə işarə etmək istəyirəm. Deyir ki, "Vasni'ul fulk", fulk ərəblər gəmiyə deyirlər. Gəmini gözümüzün bi'ayuninə, bizim gözümüzün qabağında gəmi tik. Niyə belə deyir? Siz təsəvvür edin, Həzrəti Nuh gəmi tikməyə başlayanda təqribən indiki İraq ərazilərində idi. Orada böyük bir dəniz yoxdur, okean yoxdur, filan yoxdur, çaylardır da. Bu nə gəmidir, bu boyda nəhəng gəmi nə üçündür? Öz yaxınları da tanıyanlar belənə başladılar lağlağı eləməyə, ki, nə oldu, bu nədir, sənin başın xarab olub, əstəğfurullah, bu nə gəmidir, tikirsən və s. O qədər təzyiqlər olunurdu ki, bu hər dəfə işini görəndə bu tərəfdən, bir tərəfdən gəlirdi. Ona görə bunları önləyərək sanki Allah deyir ki, bizim gözümüzün qabağında, bu gözümüzün önündə maraqlı bir motivasiyadır. Yəni, hər şey bizim nəzarətimizdədir. Tamam, sənə belə deyəcəklər, elə deyəcəklər. Hər şey mənim gözümün qabağındadır. Və bi vahyinə, ardınca deyir ki, bizim vəhyimizlə, biz sənə ilham etmişik bunu. Həm gözümüzün qabağında, həm bizim, dedim, yəni bu sahib çıxmaq. İnsan bilsin ki, mənim bir yeğən var. Və yaxud o böyük sərkərdənin məşhur sözü var da, deyir ki, ilahi, bunlar hamısı mənə ona görə çətin gəlir ki, sıxıntının ən pik həddində deyir də.
Deyir, bütün bunlar ona görə mənə asan görünür ki, bilirəm, hər şey sənin gözünün qabağındadır. Bunlar elə-belə deyirlər, nəzarətsiz deyirlər. İnsan özünü yiyəsiz hesab elədi, insan özünü imkansız hesab elədi. O düşündü ki, onun heç nəyi yoxdur. Halbuki onun hər şeyi var idi. Ən azından çox şeyi var idi. İndi bura köklənmək lazımdır. Qıtlıq şuurundan çıxmaq lazımdır. Bir-birimizi haqqa dəvət etmək, ətrafımızda, dostlarımızla və s. və s. Bəzən gəlirlər gənclər, dostlar deyirlər ki, vallah mən özüm başqaları üçün psixoloqam da. Gəlirlər, dərdləri mənə danışırlar, mən ona izah edirəm, başa salıram, falan edirəm. Hə, çox gözəl bir cəhətdir. Bax, o şeylərdən biri ki, biz ətrafımızda etməliyik, insanı qıtlıq şuurundan çıxartmaqdır. Bir ömür qafil olarsan da əlindəki resurslardan. Sonra bir gün sənə deyərlər ki, sən bu imkanlarla bu kəs ola bilərdin də, bura çata bilərdin. Və yaxud bir insanı görərsən sonra bir gün, görərsən ki, səndən də aşağı imkanlarla elə yerlərə çatıb, elə müvəffəq olub, həm maddi kontekstdə, həm mənəvi kontekstdə, elə mərkəzlərə, elə məqamlara çatıb, sən elə oturmuşsan ki, yoxdur, çətinlikdir, problemdir, sıxıntıdır, xəstəlikdir və s. O günləri bir tədbirə dəvət eləmişdilər. Türkiyənin tanınmış yazıçılarından biri Yücel Feyzioğlu, uşaq yazarıdır, uşaq nağılları, hekayələri, dastanları yazır. Yücel Feyzioğlu Azərbaycana dəvət olunmuşdu. Biz də iştirak edirdik. Mövzusu nağıl terapiyası idi. Nağılla terapiya eləmək. Biz görüşdük, maraqlı orada söhbətlər elədik. Mən orada mənə söz veriləndə etnopsixologiyadan danışdım. Baxın, Yücel bəyin, hocanın yapdığı işi qiymətləndirmək naminə etnopsixologiyadan danışdım. Psixologiyada bir istiqamət var, etnopsixologiya. Yəni, xalqların, cəmiyyətlərin psixologiyası. Mən orada danışdım ki, Nəsiminin məşhur misrası var, mənim çox sevdiyim misradır da, ədəbiyyat tarixinin ən böyük misrasıdır mənə görə. Ədəbiyyat tarixinin ən böyük misrası budur. Ey özündən bir xəbər qafil oyan. Mən orada bu misranı oxudum və dedim ki, özündən deyəndə insan fərd olaraq özünü tanıması, bəzən kafi deyil. Bəzən gərək kökünü də tanıyam. Hardan gəlirəm, hansı kökdən gəlirəm, hansı millətin nümayəndəsiyəm və mənim təmsil etdiyim millət hansı üstünlüklərə sahib olub. Yücel bəy, o yazıcı, bununla məşğuldur da, o dastanlar dili ilə, hekayələr dili ilə, məsəl üçün, o türk xalqının qədim etdiklərini, uğurlarını, müvəffəqiyyətlərini, nələrə nail olublar, hansı döyüşlərdə, meydanlarda və s. Bunu bilmək də böyük bir şeydir. İnsan bilsin ki, heç millət olaraq demirəm, cins olaraq, növ olaraq, insan olaraq. İnsan olaraq, indi mən növbəti bənddə bir qəşəng bir şey danışacağam. Biz görək ki, insan olaraq bizim həm cinslərimiz, həm növlərimiz, bizim qardaşlarımız, bizim kimi insan olan insanlar hansı uğurlara tarixdə nail olublar, hansı məhdud imkanlarla, hansı uğurlara nail olublar. Bunu araşdırmaq, buna baxmaq da insana böyük bir ürək verir, böyük bir motivasiya verir ki, bəli, mənim həmcinslərim hansı uğurlara nail olublar, kişi, hansı məhdud imkanlarla nələr yaradıblar, nələr qurublar. Amma mən bir günləri durmuşam, deyirəm ki, o azdır, bu çatmır, bu bəhanədir, o filan. Hansı xəstəliklərlə nələrə nail olublar? Canlarında hansı xəstəliklər? Baxın, qıtlıq şuurundan xilas olmaq lazımdır. Baxsaz, dönsəz, özünüzə baxsaz, görəcəksiniz ki, təəssüf ki, bu xəstəlik yoluxucudur. Ətrafınızda qıtlıq şuurunda olan insanlar varsa, onlar sizi də yoluxdurublar. Və təəssüf ki, Azərbaycan cəmiyyəti xalq olaraq çoxlu insanlarla söhbət eləyərək deyirəm də bunu. Adam onu görür ki, qıtlıq şuurundan əziyyət çəkirlər. Çox az elə insanlar var ki, zəngindir də. Mən görürəm bəzən elə insanlar. Zəngindir də adam. Danışsın ki, zəngindir də. Aktyorluq da eləmir ha, sizin xoşuna. Yox, belədir adam. Görürsən, belədir, bu məhdud imkanlarla eləyəcəm, bacaracam, belə eləyəcəm, elə eləyəcəm. Heç bir problem yoxdur. Birinci məsələ budur. Niyə belə oldu hər şey? Niyə uğursuz oldu? Çünki biz elə bildik ki, heç nəyimiz yoxdur, halbuki çox şeyimiz var idi. Niyə belə olur? Keçmişdən danışmayaq, gətirək bu günümüzə. Niyə belədir vəziyyət? Niyə beləyik? Niyə bu haldayıq? Niyə bu vəziyyət? Çünki bizə elə gəlir ki, heç nəyimiz yoxdur. Halbuki diqqətlə baxsaq görər ki, çox şeyimiz var. Çox şeyimiz var. Bax, bunu görmək, bunun fərqində olmaq yol açılır da.
Nə olub şükür Allaha? Nə olub şükür Allaha? Elə məhdud imkanlarla bu günümüzdə mənim şəxsən dostluğum olan insanlar var da, dost olduğum. Bizim Gəncədən qonağımız var. Mənim Gəncəli dostum var, Alik. Problem yoxdur filminin qəhrəmanı. Dəfələrlə burada da o film nümayiş olunub. Baxırsan, görürsən ki, məhdud imkanları var da, adam fiziki məhdudiyyətlidir, düzəməlli, danışa bilmir, yeriyə bilmir və s. və s. Amma o məhdud imkanlarla ürək dağ boydadır da, ürək dağ boydadır. Keyfin biraz pozulanda yazırsan, Alik, nə var, nə yox, bilirsən ki, sən elə danışacaq, elə ruhiyyədədir. O adam şuuru zəngindir. Olsun ki, imkanları məhduddur bizə baxanda, amma şuuru qəlbi zəngindir də. O qıtlıq şuurundan əziyyət çəkmir. Bax, buna bir köklənin, dostlar. Buna bir köklənin, özünüzə suallar verin. Görün, razısınız. Görün, nəyi görürsünüz, nəyi görmürsünüz. Hər şey niyə belə oldu? Hər şey niyə belə oldu? Və yaxud hər şey niyə belə olur? Çünki dözümlülük səviyyəmiz aşağıdır. Dözümlülük səviyyəsi deyilən bir bəhs var psixologiyada. Dözümlülük səviyyəsi. Çünki tez vaz keçirik. Hər şey niyə belə olur? Niyə uğur qazana bilmirik? Niyə müvəffəq ola bilmirik? İstər Allah bəndəsi kimi, istər həyatı, dünyəvi işlərimizdə. Çünki tez vaz keçirik. Çünki dözümlülük səviyyəmiz çox aşağıdır. Mən oynamıram. Uşaq vaxtda biraz tərs gələn kimi söylür. Mən oynamıram, mən çıxdım, mən oynamıram, küstü getdi. Dözümlülük səviyyəmiz çox aşağıdır. Nəticə hazırlanırdı. Biz isə olmayacaq düşündük. Bir düşünün, restorana gedmişsiniz, sifariş vermişsiniz. Sizin sifarişinizi daha qəşəng bişirmək üçün aşpaz orada əlləşir də. Gözləyirsiniz. Belə hövsələsi adamlar vardı. Gözləyir, bunlar adamı saymırlar filan, durdu, çıxdı, getdi. Nəticə mükəmməl formada hazırlanırdı. Siz isə düşündünüz ki, sizi saya salmırlar, olmayacaq, alınmayacaq, durdu, çıxdınız, getdiniz. Çox hövsələsiz olmuşuq. Baxın, bu bəhsin üstündə xüsusilə dayanmaq lazımdır. Dözümlülük səviyyəmizi qaldırmalıyıq. Bu bir səviyyədir. Məmnuniyyət səviyyəsi. Təlimlərin birində danışmışdıq. Adam var, onun məmnuniyyət səviyyəsi aşağıdır. Bu nə deməkdir? Bir vitamin D çatışmazlığı var. Onun məmnuniyyət səviyyəsi aşağıdır. Onu məmnun eləmək olmur. Adama nə edirsən, məmnun olmur da. Bir də dözümlülük səviyyəsinin aşağı olması. Dözümlülük səviyyəsinin aşağı olması. İnsan var, dözümlülük səviyyəsi çox aşağıdır. Elə bir ki, gedmişsiniz həkimə, həkim baxır analizlərə, deyir ki, səndə, məsələn də, elə həmişə vitamin D erik. Qardaş, dözümlülük səviyyən çox aşağıdır. Deyirlər ki, ailələr dağılır, filan, bəs məkan. Çox başqa səbəblər göstərirlər də bununla bağlı. Ailələrin dağılmağına, statistika ilə bağlı və s. Halbuki əsas səbəblərdən biri budur. Bu günləri bütün insanların dözümlülük səviyyəsi düşüb aşağı. Bəli, o ciddi səbəblər, filanlar. Mən bu qeydləri hər dəfə ehtiyac duymuyum da vurmağa. Olur bəzən, amma əsasən dözümlülük səviyyəsi aşağıdır. Bir qəşəng bəhs edəcəm sizə, sonra bir kitab təqdim edəcəm. Bizim dostumuz var, Təbriz müəllim. Çox dəyərli bir şəxsiyyətdir, dəyərli bir insandır. Təbriz müəllim bir gün bir araşdırmasını təqdim etdi və mən də böyük məmnuniyyətlə çox həzz aldığım bu araşdırmanı sizə təqdim edirəm. Təbriz müəllim İbn Sinanın haqqında, ümumiyyətlə qədim təbiblər, həkimlər haqqında yazılmış bir əsərdən müstənəd olaraq bir video formatda çıxış hazırlamışdı. Baxın, söhbət bundan gedir. Şagirdi İbn Sina haqqında danışır, İbn Sinanın həyatından. Mən bunu paylaşmışdım öz Facebook hesabımda, yazmışdım İbn Sinanın sirri. İbn Sinanın sirri. Baxın, söhbət nədən gedir? İbn Sina deyir ki, bir gün mən bu elmləri oxudum, o kitabları oxudum və s. özü haqqında danışır. Deyir, bir gün mən Aristotelin məşhur metafizika əsəri var. Ərəbcə Mabədü Təbiə deyirlər. Metafizika əsəri çox ciddi bir əsərdir də. İbn Sina deyir ki, mən bu əsəri başladım oxumağa. Diqqətlə dinləyin. Mən başladım bunu deyir oxumağa. Oxudum bir dəfə, gördüm ki, başa düşmədim. Qaranlıq qaldı. Bir də oxudum. Siz təsəvvür edin ki, 40 dəfə oxudum metafizika əsərini. 40 dəfə oxudum deyir. Hətta o qədər oxumuşdum ki, mən
əzbərləmişdim metafizika. Metafizika sən əzbərdən bilir, amma başa düşmür. 40 dəfədən sonra artıq mənə elə gəldi ki, vəssalamda da mən bunu başa düşməyəcəm. Da vaz keçdim. Sonra deyir bir gün, bir kitab satanlar məhəlləsində belə deyir, kitab satanlar yerindən keçəndə bir nəfər kitab dəllalı düşdü dalımıza ki, qəşəng kitabım var, xahiş edirəm bunu alın da, nə olar, xahiş edirəm bunu alın. Belə də əsaslandırdı ki, ehtiyacım var da, xahiş edirəm, həm ucuz verirəm, həm də ehtiyacım var. Kitaba baxam görəm nə, kitab yenə metafizika əsəridir, amma Farabinin şərhi ilə, böyük mütəfəkkir Farabinin şərhi ilə həmən kitabdır. Qızıq götürdü ki, mən bunu belə falan, amma indi bu da yalvarır, məcbur deyir, götürdüm, aldım. Kitabı götürdüm, aldım, deyir, sürətlə gəldim, Farabinin şərhi ilə olduğum görəndə, gəldim və kitabı oxudum və başa düşdüm. Bütün qaranlıqlar deyir, mənə aydın oldu. O qədər sevindim, sabahsı gün böyük bir təsəddəqtu ibarətində yazmışam. Şeyən kəsira, xeyli böyük bir miqdarda sədəqə payladım. Sevindim, sədəqə payladım. Söhbət buradan nədən gedir? 40 dəfə. Mən bu bəhsin adını qoyuram, navigator adam. Navigator birisi nədir? Navigatorda Waze qoşursunuz, gedirsiniz. Sözündən çıxırsınız. Deyir, sağa dön, dönmürsünüz, gedirsiniz, qabaq. Görmürsünüz, navigator sən, yekəksən, dolamsan, da mənə adam sayda falan, yenə sənə sakitcə göstərəcək. Hiss yoxdur da, emosiya yoxdur. 50 dəfə, hətta bəzən görürəm nə inir. Məsələn, 2-3 dəfə sözündən çıxmışsan da, ya fikirli olmuşsan, ya olmuşsan. Birdən-birə görürsən ki, bir dənə mesaj atdı ki, daha qısa yol tapmışam sənə. Buradan bura. Navigator adam. Adam 40 dəfə eyni kitabı oxusun. Əzbərləyib kitabı, başa düşmədiyi kitabı 40 dəfə oxusun. Ona görə bu günləri yetişmir dahilər. Hövsələsiz, dözümlülük səviyyəmiz çox aşağıdır. Adamın görün, haradadır dözümlülük səviyyəsi? Navigator kimi adamdır da. Navigator robotdur da. Bu robotdur, bu insan deyil. Operator da orada, robotdur. Bu başa düşüləndir də, onun belə səbirli olması. Amma bir insan düşünün. Bir insan düşünün, səbrə baxın, hövsələyə baxın, qapını döyməyə baxın, nə qədər eyni qapını döyərlər. Dözümlülük səviyyəsini qaldırmaqla. Motivasiya kitablarında bax, bu şeylər yazılmalıdır. İbn Sina'nın sirri yazılmalıdır. Ki adam ona görə İbn Sina olur. Başa düşmədiyin kitabı sən əzbərləyirsən, 40 dəfə oxuyursan da bu kitabı. Ona görə indi bir ənənə formalaşdırın. Məsəl üçün, münasibətlərdə, kitablarda, gördüyünüz işlərdə navigator adam olun. Heç yeni cəhd edəcəm. Nə oldu qardaş filan? Gəlib çox məyus olub, daimənlər yox. Gəlib alındırmayıb, iş alınmayıb. Gəl deyirsən, nə oldu? Deyirsən, növbət dəfə sənədlərimi verəcəm. İnşallah, heç şey yoxdur. Növbət dəfə sakit, rahat. Nə oldu? Alındı, söhbət elədin yoldaşınla, müxtəlif istiqamətlərdən misal vurum da, filan. Gəldi, yox, ondan adam olan deyil, filandır, bəs məkandır, yox. Yenə danışacağım. Alınmadı bu dəfə, amma yenə danışacağım. Navigator adam olmaq budur. Başqa bir formada cəhd eləyəcəm. Bunu belə eləməyəcəm. Yəni, mən demirəm də, navigator adam olaq tam. Navigator sonsuz belə. Sən onu 3 gündə belə elə, 3 ildə belə elə, sənə deyəcək. Amma heç olmasa 40 dəfədə İbn Sina olmaqda, mənim sözüm budur ki, cəhd eləmək lazımdır kifayət qədər. Dözümlülük səviyyəsini qaldırmaq lazımdır. Dözümlülük səviyyəmiz aşağıdır. Mən evdə uşaqlara həmişə bunu deyirəm. Bəzən narahatlıq olur, uşaq məsələn tezliklə onu həll eləmək istəyir. Hansısa narahatlıq var. Uşaqda da məsələn səpməsi var, nəyəsə var. Görürsən, ciddi kompleks keçirilir bundan bağlı. Və o səpmə də həll olmur. Deyirəm ki, oğlum, qızım, bəlkə bu ona görə həll olmur ki, sən bunu dözümlülük səviyyəni qaldırmalısan, bu kompleksi aşmalısan. Biraz ağrı filan oldu, aləm dəydi bir-birinə, yox, insan dözümlülük səviyyəsində. Dözümlülük səviyyəniz olmasa, heç bir kitabı oxuya bilməyəcəksiniz. Heç bir uğra, dünya və axirət. Dünya və axirət bundan ibarət. Uğuru, müvəffəqiyyəti bundan ibarət. Bir dəfə demişəm, bunu qoy, yenə deyim. Mübarək Ramazan aylardan birində Quran-ı Kərimi bir dövr oxudum və səbr kontekstini oxudum. Mənə maraqlıdır ki, Quran-ı Kərimdə səbr mövzusu nə qədər işlənib, necə işlənib. Başqa şeylərə diqqət ayırmadım da, belə oxudum. Amma sırf səbr kontekstini oxudum və mənə məlum oldu ki, birinci mövzudur. Yəni, ikinci hələ mövzu yoxdur ki, bu qədər təkidlə toxunulub.
Məsələn, təqva anlayışı vardır İslamda. Hətta o belə səbirdən aşağıda qalır. Nəyə görə? Çünki təqva da səbrin nəticəsidir. Səbir əsasdır. Deməli, orada keçən ayələrdən səbirlə bağlı bir dənə ayəni deyirəm sadəcə. Orada keçən ayədə deyir ki, qiyamət günü cənnət əhlini təltif eləyəcəklər. Məsələn, inşallah ki, getdiniz cənnətə, onlara həm də təltifnamə veriləcək, təltif olunacaq. Təltif nədir? Məsələn, yazılır, musiqidə olan xidmətlərinə görə, Füzulini azadlığında ki, göstərdiyi cəsarətə, qəhrəmanlığa görə və s. belə təltifnamələr olur. Yaxşı, bu təltifnamədə nə yazılacaq? Səbr etdiyinizə görə. Başqa bir şey yoxdur. Səbr etdiyinizə görə. Belə təltif olunacaq. Yəni, bütün məsələ səbr imiş. Bütün məsələ dözümlülük səviyyəsinin yüksək olması. Bu, günahla da bağlı belədir, həyatı məsələlərlə də bağlı. Dözümlülük səviyyəni yuxarı qaldırmaq lazımdır, məşq elətdirmək lazımdır. Bunun yolları var, bunu insanlar məşq edirlər, bunu qaldırırlar. İnsan səbr etdikcə səbri güclənir. Çox maraqlıdır. Stoyaçılar var. Təlimlərini sevdiyim stoyaçılar var. Çox maraqlı təlimlər var stoyaçıların. Stoisizm deyirlər, araşdırın stoyaçılar, çox maraqlı bəhslər, söhbətlər var. Onlar deyir ki, biz situasiyalara düşəndə, hansısa həyati situasiyalara düşəndə biz baxırıq ki, biz burada nəyi məşq etdirə bilərik? Nəyi məşq etdirə bilərik? Tutalım, getdim filan yerə qapını açmağa, qapı açılmadı. Filan yerə getdim, məni qəbul etsinlər, qəbul eləmədilər. Bu zaman deyir, dərhal mən biz baxırıq ki, burada səbir keyfiyyətimizi məşq elətdirə bilərik. Mənə yox deyildi. Mənim bir dənə dostum var, dəyərli insandır, gözəl şəxsiyyətdir, inşaatçıdır. Çox maraqlı insandır. Həmişə ümumiyyətlə uğur haqqında, müvəffəqiyyət haqqında mən həmişə deyirəm ki, dostlar, biz belə danışırıq. Bəzən də konkret iş görən adamlarla söhbət eləmək lazımdır. Onların dediyin sözün də təsiri çox olur. Həm də həyatın içindən gəlir də onların sözü. Mən ona bir də soruşdum, dedim, sən bir kənddən çıxmış bir insansan da, kənddən bir kasıb uşaq kimi gəlmirsən, pencəyə çinib atıb gəlmirsən şəhərə və s. Necə oldu bu müvəffəqiyyətə çatdın? İndi gözəl işlər görən insanlardan birisən, inşaatçıdır, gözəl işlər görür. O qəşəng bir cavab dedi mənə, çox maraqlı cavab. Dedi ki, mən elə bilirəm ki, mənim bütün uğurum bunun üstündə. Bütün uğurumun sirri budur ki, mən yox cavabı eşidəndə əksinə daha da elə bir canlanıram da, qızışıram. Məsələn, hansısa torpağı getdi almağa. Getdi orada dedi, yox, bu filan səbəbləri ki, sata bilmərik. Deyir ki, mən sağ olun, belə eləyib gedən deyiləm. Mən yox cavabı eşidəndə əksinə məndə bir canlanma yaranır ki, mən bunu əldə edəcəm. Dözümlülük səviyyəsi budur. O dözümlülük səviyyəsini qaldırmaq insanı dünya və axirət müvəffəq eləyir. Bu İbn Sinanın bu hekayəti gözünüzün qabağında olsun. 40 dəfə bir eyni kitabı oxumaq, İbn Sina kimi adamı oxumaq lazımdır. Ən azından bu kitabı 2 dəfə oxumaq lazımdır. 40 dəfə olmasın, 2 dəfə olsun. Belə bir maraqlı kitab, Mani adlı bir it. Bodo Schäfer adında bir müəllifdir, Alman əsillidir, Almaniyalıdır. Maliyyə məsləhətçisidir, həm də yazısıdır. Səsləndirməsi də var. Bodo Schäfer. Onun ən əsas kitabı maliyyə azadlığına doğru gedən yol. Belə bir əsas kitabı var. Amma bizim dillə tərcümə olunan kitabı budur. Çox da maraqlı bir tərcümədir. Çox da gözəl kitabdır. Həm fikirləri, məzmun xoşuma gəldi bu kitabın, həm də forması xoşuma gəldi. Çox maraqlı, şirin dildə bir kitabdır. Deməli, sujet belədir ki, Kira adında bir qız uşağıdır, 10-12 yaşında bir uşaqdır. Bir gün, bu həmişə arzuluyurdu ki, it saxlasın, amma müəssər olmurdu. Bir gün yaralı bir it tapırlar və sən demə, bu it sehirli bir it imiş, danışan bir it imiş və başlayır it. Vaxtı ilə hansısa milyonerin
it imiş. Ona görə maliyyə məsələlərini çox dərindən bilən bir itdir və başlayır Kiraya maliyyə məsələlərini öyrətməyə. Çox maraqlı fəlsəfi kitabdır. Yəni gerçi bir uşaq kitabı kimi görsənsə də zahirdə ümumiyyətlə məhz itin seçilməsi, məsələn pişik də ola bilərdi. Məhz itin seçilməsi əslində mənə elə gəlir ki, bu insan intuisiyasına işarədir. Əslində axırda da bilinmir ki, doğrudanmı it Mani Kira ilə, yəni it Kira ilə danışırmış, yoxsa ona elə gəlirmiş. Bunu da bir qaranlıq qoyur müəllif, bu da qəsdən qoyur. Yəni sanki əslində o it filan bəsməkan söhbəti deyil məsələ. İnsanın öz səsini, öz içindən gələn intuisiyasını dinləməsidir və müvəffəq olmasıdır. Orada maraqlı bir fikir deyir, mən onu qeyd etmişəm kitabda. Məsəl üçün bizim mövzumuza aid deyir ki, orada Mani itin adıdır. İtə bir ad qoyurlar, Mani də pul bilirsiniz. Ailəsi çətinlik çəkirdi, kasıb idilər, borcları var idi və sair sıxıntıdaydılar. Kira hətta ailəsinə də kömək olur o vəziyyətdən çıxmaq üçün Maninin vasitəsilə. Mani orada bəzən məsləhətlər verirdi də Kiraya. Orada bir iş qurmağı təşrif edir, belə işlər gör, müşahidə elə, bax iş əslində çoxdur. Yəni çox üzərində yeri var ki, bu kitabı bir gün biz burada müzakirə eləyək. Çox maraqlı detallar var. Orada rahat bir iş tapır. Məsələn, başlayır qonşuların, məhəllədəki qonşuların da itini saxlamağa və onun qarşılığında müəyyən pullar almağa. Orada deyir ki, qəşəng bir söz deyir, amma bununla bağlı sənə 3 dənə məsləhətim var. Sevinirsən indi, qəşəng, əla iş tapmısan, müəyyən pul qazanırsan, 3 məsləhətin var. Onlardan birincisi budur ki, mənə deyir ki, işlər yolunda getməyəndə də planladığın işini görəcəksən, görməlisən. İşlər yolunda getməyəndə də. Bir iş planlamısan, səhərdən qərar verirsən ki, gəzəcəyəm. Çox olur da belə, sabahdan mən başlayacağam gündəlik 1 saat gəzməyə. Elə qərarı vermişdin ki, axşam hansısa bir dənə narahat bir vəziyyət yarandı. Bizim ilk elədiyimiz iş nə olur? O bədbəxt təzə proqramı ləğv eləmək. Elə bir ki, bizə bu bəhanə lazım imiş da. İlk işimiz o olur ha. O olsun, axırıncı işimiz olsun. Kəsməli o qədər şey var ki. Proqram qoymusansa, o proqrama əməl etmək lazımdır. Çətin vəziyyətlərdə də. Birinci məsləhəti budur ki, tamam qurmusan falan, amma biraz çətinə düşən kimi sən hər çətində bu işi planlaşdırdığın işi qoysan falan, heç yerə satmayacaqsan. Ha, dözümlülük səviyyəsini qaldırmaq budur. Sonra o imkanlı adamlardan danışır, deyir, onların belə bir bacarığı var idi. Onlar problemli zamanlarda da planladığı işləri davam elətdirirdilər. Bizə isə öyrədirlər, sevmədin, qoy kənara. Ürəyincə olmadı falan, getmədi, qoy kənara. Yox, əksinə. Elə əsas odur. O periyodda getmək lazım. Sevməyə davam elətdirmək lazım. Elə bir iş tanımıram. Çox az iş olar ki, insan həmişə sevə-sevə görsün o işi. Gəlir bir periyodda görsən ki, şey düşdü, motivasiya aşağı. Məsələn, ibadət əhli bilirlər də bunu. Mən belə gedirəm, sonra həvəsim olur falan. Yox, fikirləşdim ki, həvəskələrlə başa düşərəm. Yox, bunlar özünü allatmaqdır. Elə sevməyə də həmən periodu keçirdəcəksən. Ona görə ki, bunu eləmək doğrudur, bunu eləmək lazımdır. Dözümlülük səviyyəsini yuxarı qaldırmaq. Nəyə görə belə oldu? Bundan danışırıq da. Nəyə görə uğursuz olduq? Nəyə görə uğursuzuq? Nəyə görə alınmır? Çünki dözümlülük səviyyəmiz aşağıdır. Axtarışlarımız deyir, axtaran tapar. Mən cəddə və cədd. Axtaran tapar. Maraqlı cəddə sözü ilə deyir onu deyən. Yəni, burada axtarış çox ciddi axtarış olmalıdır da. Elə-belə axtarış olmamalıdır. Dözümlülük səviyyəmizi qaldırmalıyıq. Başqa yolumuz yoxdur. Bununla mübarizə aparın, dostlar. İlk şeydə qaçmayın. Bu münasibətə də aiddir, hər şeyə aiddir də dözümlülük səviyyəsini yuxarı qaldırmaq. Sizi boğazınıza gətirib yığıblar, mən boğazıma yığıb. Boğazınıza yığıblarsa, o şeyi, şkalanı alnınıza qaldırın. Ora kimi hələ yer var da. Dözümlülük səviyyəsini artırmaq. Bu, kimsə deyə bilər ki, istəmirəm. Tamam, qaldırma. Müəllim, mən niyə bunu eləməliyəm ki? Tamam, heç kimisini sən demir. Müvəffəq olmaq istəyirsən, uğur qazanmaq istəyirsən, bəndə kimi, insan kimi və s. Olmaq istəyirsən, yox. Bunun yolu buradan keçir. Sistem belə qurulub, yol buradan keçir. Başqa yol yoxdur. Dözümlülük səviyyəni qaldıracaqsın. Heç kimə məcbur eləmirik ki. Amma bunu bütün məsuliyyətimlə deyirəm ki, yol buradan keçir. Bunsuz mümkün deyil.
burada çox maraqlı fikirlər var. O fikirlərdən biri də budur da. Deyir ki, təsadüfən də nələrsə ola bilər də, təsadüfən. Bu ancaq xoş təsadüf. O təsadüflə bağlı elə maraqlı yanaşmaları var. Hamımız deyirik də, deyirik, İslam təfəkküründə təsadüf yoxdur. Təsəvvüf, İslam təlimləri, ümumiyyətlə səmavi dinlər təsadüfü qəbul eləmir. Tam bunu hamımız deyirik, fəlsəfi olaraq əsaslandırırıq da. Amma burada nağılvari əsaslandırır. Təsadüf, deyir, təsadüf də hərəkətdə olan insanların qarşısına çıxır. Deməli, isə təsadüf deyil. Təsadüf də hərəkətdə olan insanların qarşısına çıxır. Dözümlülük səviyyəsini yuxarı qaldırmaq lazımdır. Niyə belə oldu hər şey? Niyə belədir? Niyə müvəffəq olmuruq? Niyə uğur qazana bilmirik? İstədiyimiz kimi ola bilmirik? Akmemizə çata bilmirik? Zirvəmizə çata bilmirik? O yolu ümumiyyətlə tapa bilmirik? Niyə belə olur? Üçüncü məsələ mənə görə qrupu seçmək lazımdır. Dostlar, maraqlı bir şey deyim sizə. Baxın, burada abituriyent valideynləri var. Elə valideynlər varmı ki, yaxında uşaqları abituriyentlərdə, yəni hazırlaşırlar? Var. Uşağın ilk elədiyi iş nədir? Abituriyent ilk nə eləməlidir? Qrupunu seçməlidir. Qrupunu seçməlidir. Qrupunu. Mən hansı qrupa imtahan verəcəm? Düzdür? Qrupunu seçməlidir. Qrupunu seçəndə nə baş verir? Məsələn, fərz eləyək, yəqin başınız sıxır da, tutalım. İkinci qrupda filan fənlər var. Blok imtahanlarını deyirəm, buraxılış imtahan. İkinci qrupda filan fənlər var, düzdür? Məsəl üçün, ikinci qrupda görüm yadıma gəlir. Deyəsən, tarixdir, riyaziyyatdır, coğrafiyadır. Deməli, məsəl üçün, mənə orada ədəbiyyatda olmalıdır axı. Yox, üçdədir, hə. İkinci qrupda bunlar. Deməli, mənə coğrafiya məsələn lazım deyil. Mənə coğrafiya lazım deyil. Buna deyirlər anti-hədəf. Bir hədəf var, bir də anti-hədəf var. Müvəffəq insan təkcə hədəflərin seçmir, anti-hədəfləri də seçir. Hədəf doğru seçiləndə anti-hədəflər də bəlli olur. Mən bilirəm, mən üçüncü qrupu seçmişəmsə, da mən ədəbiyyatın üstündə baş sındırmalı deyiləm də, oxumalıyam. Holistik baxış deyirlər. Holistik baxış deyir ki, hər şeydən xəbərin olacaq, bütünü biləcəksən. Bu yaxşıdır. Məsələn, indiki dövrdə hər sahə ixtisaslaşıb da, bizim burada doktor iştirak edir. Məsələn, sən soruşsan, diş həkimisən, o 50 dənə şey deyəcəksən, çəkənsən, müalicə eləyənsən, qəribə də adlar deyirlər, adam qalır belə ki, bu filandır. Deyirəm, o nə deməkdir ki, bu, nə bilim, yaxşı nervi çıxardır, plombalayır. Bəs o birisi nədir? O dişin formasını görürsünüz necə? Holistik baxış, bəli, bütünü biləcəksən. Bu çox yaxşıdır həkim üçün ki, bütün orqanizmi bilsin. İndi funksional stomatologiya deyirlər. Ümumiyyətlə, funksional tip yenidən qayıdıb da, elə bir dövr qayıdıb köhnəyə. Funksional tip deyirlər. Yəni, deyirlər ki, bir həkim bütün orqanizmi bilməlidir doğru müalicə eləmək üçün. İbn Sina'dan gəldi, qədimdə belə idi. Məşhur misalda deyirlər, gətirirlər, mədəsindən bağlı bir pasiyent gətirirlər. Deyir ki, bunun dişini müalicə eləmək lazımdır. Mədəsini müalicə eləsək, birazdan sonra yenə olacaq. Çünki səbəb dişləri çürükdür. Bu holistik baxışdır, bütün orqanı, bütün orqanizmi bilməkdir. Belədir, amma insanın baxışı bütün olmalıdır. Amma konkret istiqaməti üzrə sən ixtisaslaşmalısan da, ixtisaslaşmalısan, düzdür? Konkret bir hədəf olmalıdır. Niyə uğursuz olduq? Çünki biz hər şey istədik. Heç nə istəməmək kimi hər şey istəmək də doğru deyil. Sən hər şey istəyəndə heç nəyə nail olmursan. Nəfsdir də yenə də. Baxın, nəfs belə. Mən burada bir qəşəng cümlə yazmışam, baxın. O deyirlər, nəfslə mübarizə, cihad. Ən böyük cihad nəfslə mübarizə. Cihad yaxşı şeylərə də yox deyə bilməkdir. Biz elə bilik ki, nəfslə mübarizədə biz ancaq pis şeylərə yox deyəcəyik. Yox. O yaxşı şeylər ki, bizə lazım olmayan yaxşı şeylər. Bizim o hədəfimizə artıq şeylərdir də onlar. Məsəl üçün, coğrafiya fənnidir. Pis fən deyil ki, özü üçün çox əladır. Amma əgər bu mənim qrupum, seçdiyim qrupa lazım deyəsən, mən coğrafiya gecə gündüz oxuyuram, qardaş, tarix, ona elə belə baxır, amma coğrafiya yox. Ona görə biz
müəyyənləşmək, bu üçüncü bəndin adını qoyuram mən. Ona görə müvəffəq olmadıq ki, biz müəyyənləşmədik. Nə istəyirsən bala? Kim olmaq istəyirsən? Müəyyənləşmək. Mən belə olmaq istəyirəm, bura çatmaq istəyirəm, bu işi görmək istəyirəm, müəyyənləşmək. Niyə uğursuz olduq? Niyə bizdə alınmadı? Və yaxud niyə uğursuzuq, niyə akmemizə çata bilmirik? Mənə görə bu üç əsas səbəbin üstündə düşünmək yaxşı olardı. Müəyyənləşmək, konkretləşmək, smart deyirlər, smart olmaq.